Demokratik Qüvvələrin Milli Şurası 28 sentyabr 2019-cu il tarixində miting planlaşdırır. Mitingin keçiriləcəyi yerlə bağlı isə miting təşkilatçıları Gənclik 28 may metro stansiyası və Nəriman Nərimanov metro stansiyasının ərazilərini göstərirlər. Milli Şuranın təklif etdiyi ərazilərdən olan 28 may metro stansiyasının qarşısında Tural Abbasın təşəbbüsü ilə 2010-cu ildə Azərbaycan Dövlət Neft Akademiyasına baş vermiş terrorla bağlı miting keçirilib. Təklif olunan ilk variantlardan biri olan bu ərazi əhalinin sıxlıq təşkil etdiyi ərazilərdən biridir. Eyni zamanda qeyd olunan ərazi bəzi marşrut xəttlərinin son dayanacağıdır. Təklif olunan ərazilərdən biri də Tofiq Bəhramov adına Respublika stadionudur. Stadionun ətrafı məhsus stadionundan kiçik olsa da, lakin mitingin keçirilməsi üçün əlverişli yerdir. Demək olar ki, futbol maçlarını izləməyə gələn hər ay minlərlə azərkeşin toplandığı Tofiq Bəhramov adına Respublika stadionunun qarşısı avtomobil dayanacağı kimi istifadə olunur. Miting təşkilatçılarının təklif etdiyi digər məkanlardan biri də Nəriman Nərimanov metro stansiyasının ətrafıdır. Təbriz küçəsində yerləşən Nəriman Nərimanov parkı isə metronun demək olar ki, çıxışında yerləşir. Təşkilatçıların təklif etdiyi ərazilərdən olan Nəriman Nərimanov metro stansiyasının qarşısındakı park isə gün ərzində yüzlərlə insanın istirahət məkanıdır. Milli Şuranın üzvü Tofiq Yaqublu Kanalonsiya müsahibəsində bildirib ki, mitingə icazə verilmədiyi təqdirdə razılaşdırılmamış mitinglər təşkil edəcəklər. Əvvəlcə o çox haqsız və yersiz arqumentdir ki, həmin yerlərdə adam çox olur. Elə mitinglər adam çox olan yerdə olmalıdır da. Səhrada ediləsi deyil ki, bütün dünyanın, mütərəqqi dünyanın, inkişaf etmiş dünyanın mitingləri şəhərlərin mərkəzində, insanların gür olduğu yerdə olur ki, daha çox insan diqqət ayırsın, maraqlansın. Bu bir məsələ. İkinci, bəli, hökumət bizə alternativ yer təklif eləsə, biz onu müzakirə etməyə hazırıq. Elə məktubumuzda da onu qeyd eləmişik. Sadəcə olaraq ağla batan, yəni biz ucqarlara getməyəcəyik. Heç bir halda bu qətidir. Yox, rədd cavabı versə, bununla da bağlı mövqeyimiz artıq ifadə olunubdur. Yəni, biz müsahibələrimizə demişik. Biz indi konkret ayın 28-inlə bağlı olmaya da bilər, hətta ola da bilər. Yəni, rədd cavabından sonra biz cavabı müzakirə edəcəyik və biz bəyan edirik ki, bu intihasız davam edə bilməz. Biz axırda məcbur olub razılaşılmamış aksiyalara gedəcəyik. Bunun başqa yolu qalmır.